Hər vaxtınız xeyir. Söz verdiyim kimi imtahandan 20-25 gün öncə informasiya təhlükəsizliyi mövzusunun nəzəriyyəsini hazırlayacağımı və Telegram kanalında paylaşacağımı bildirmişdim və artıq paylaşmışam. Siz hal-hazırda danışacağım dərsin materialını Telegram kanalımızdan əldə edə bilərsiniz. Proqramımıza yeni daxil olunmuş informasiya təhlükəsizliyi mövzusunun geniş və əhatəli izahı üçün videoya başlayırıq və siz bu mövzunu oxumaq üçün yenə deyirəm Telegram kanalıma bərkitdiyim həmin PDF-i əldə edib oxuya bilərsiniz. Sizin aranızda bəzi gəzən söhbət və şairlərə nəzərən bir açıqlama vermək istəyirəm. Bəzi yoldaşlar Telegram kanalımda bu mövzunun bu dəfə düşmə ehtimalının olmadığını filan düşünərək mesajlar yazırlar ki, biz baxırıq saytda bu mövzunun adı görünmür. Dövlət İmtahan Mərkəzinə rəsmi müraciət edib oradan məlumat toplamışıq və onlar Dövlət İmtahan Mərkəzinin saytına əvvəllər daxil olmuş telefonların keş yaddaşında keçmiş proqramın qaldığını və yenilənmədiyini vurğulayırlar. Bildirirlər ki, proqramda informasiya təhlükəsizliyi mövzusu mütləq şəkildə yer alıb və bu imtahandan tətbiq olunmağa başlayacaq, yəni oktyabr imtahanından. Həmçinin də BB kateqoriyasına lokal şəbəkələr adlı mövzu əlavə olunub. Qısacası BB-nin proqramına həm informasiya təhlükəsizliyi, həm lokal şəbəkələr artıb, BA-nın proqramına isə informasiya təhlükəsizliyi artıb. Yoldaşlar, sizi birazdan danışacaqlarım haqqında məlumatlandırmaq istəyirəm. İnformasiya təhlükəsizliyi nədir? Onun hansı xüsusiyyətləri var? Daha doğrusu informasiyanı təhlükədən qorumağın metodları. Təhlükəli proqramlar, yəni viruslar. Onların təsnifatı, viruslara qarşı mübarizə, antivirusların təsnifatı, təhlükələr, phishing hücumları, güc tətbiq metodları, zərərverici yoluxdurma, sosial mühəndislik, hər biri haqqında məlumat. Daha sonra korporativ kibergigiyena, eyniləşdirmə, autentifikasiya və avtorizasiya. Onların xüsusiyyətləri. Fərdi məlumatlar, fərdi məlumatların növləri, onların üzərindəki əməllər və qorunması qaydaları. Mobil qurğularla davranış metodları. Mobil təhlükəsizliyi üçün qabaqcıl təcrübələr, ən təhlükəli icazə səviyyələri, sosial media təhlükəsizliyi, postlar yerləşdirərkən, fərdi məlumatların paylaşılması zamanı və s. hallarda ehtiyatlılıq və şifrələrin gücləndirilməsi, həmçinin iki faktorlu autentifikasiya, şübhəli linklər, mesajlara qarşı ayıq-sayıqlıq, məxfilik parametrlərin tənzimlənməsi, kiberbullying və s. məlumatlarla tanış olacağıq. Mövzu geniş əhatəli görünür, lakin ağır mövzu deyil. Fikrimcə bu mövzunu 2 dəfə oxuyan və 1 dəfə mənim videoma baxan şəxs imtahanda düzgün yazacaq və bu bölməni rahatlıqla mənimsəyə biləcək. İnformasiya təhlükəsizliyi nədir? Məlumat informasiya sistemlərinin icazəsiz giriş, istismar, pozulma, dəyişdirilmə, nüfuz etmə, məhv edilmə kimi hallardan qorunması başa düşülür. Məlumat informasiya sisteminə kənar müdaxilələrdən qorunma kimi başa düşülür informasiya təhlükəsizliyi. Yəni, informasiyamız təhlükə altına düşməz. Siz informasiya müxtəlif müdaxilələr və müxtəlif icazəsiz girişlər edəndə informasiya təhlükəsizliyi belə deyək, məfhumunu pozmuş olursunuz, məhv etmiş olursunuz. İnformasiya təhlükəsizliyi informasiyanın ən çox yayılmış 3 xüsusiyyətinə əsaslanır. Məxfilik, tamlıq, əlçatanlıq. Nədir məxfilik? İnformasiyanın məxfiliyi məhdud dairədə onun bəlli olmasını ifadə edir. Nə deməkdir bu? Yəni, məxfi məlumat nədir? X bilir, Y bilir, Z bilmir. Siz məxfiliyi pozsaz, informasiyanın məhdud dairədə yox,
geniş dairədə bəlli olmasına şərait yaradırsınız. Məhdud dairədə bəlli olmağı məxfilik xarakteristikasıdır. İnformasiya onun kimə məxsus olduğu və yaxud sahibi bu kimi şəxslərdən başqa icazəsi olmayan şəxslərə də əl çatandırsa, deməli informasiyanın məxfiliyi pozulmuş hesab olunur. Məxfilik prioritetdir, yəni vacib məsələdir. Məxfiliyi pozmaq informasiyanın ümumi xüsusiyyətlərinə zərər gətirmək deməkdir. Bəs tamlıq nədir? Tamlıq termini ilə necə tanış olaq? Tamlıq orijinallıq deməkdir. Yəni bir informasiyanın tam formatını pozmamaq, onun tamlığını qorumaq, icazəsiz dəyişikliklərin qarşısını almaq, səlahiyyətli dəyişiklikləri geri qaytarma qabiliyyətinə malik olmalıyıq. Nə nümunə göstərə bilərik? Məsələn, əməliyyat sistemlərindəki fayl sistemlərində tamlığa nəzarət etməyə imkan verən mexanizmlər var. Bu sistemlər istifadəçinin hərəkətlərini idarə etmək üçün icazəsiz dəyişikliklərin qarşısını alır. Verilənlər bazaları bu nümunəyə yenə başqa bir nümunə göstərmək imkanına bizə şərait yaradır. Məsələn, VBIS verilənlər bazasını idarə etmə sistemi. Verilənlər bazasının idarə etmə sistemlərində də hər hansısa bir arzu olunmaz dəyişikliklər varsa, onları geri qaytarmaq şəraitimiz yaranır. Yəni, informasiyanın tamlığını qorumuş olur. Bəs əlçatanlıq nədir? Əlçatanlıq dedikdə, lazım olan anda məlumatları əlimizin çatması, yəni məlumatların əldə edilməsi nəzərdə tutulur. Düşünün ki, mən X bir məlumatı saxlamışam telefonumda. Amma telefonum yanımda deyil, əlim çatmır. Yəni, uzaqdadır və ya kodunu bilmirəm, unutmuşam, girə bilmirəm. Deməli, informasiyanın əlçatanlıq xassəsini pozmuşam. Əlçatanlığın itməsi və yaxud əlçatanlığın olmaması anlayışı, həmçinin sistemlərdəki nasazlıq, müxtəlif şəbəkə hücumları saatlarla sistemə girə bilməmə hallarında da yaşanır. Yəni, məsələn, sənin informasiya əlin çatmır. Niyə? Saxladığın informasiya silinib, saxladığın informasiyanın saxladığın qurğu yoxa çıxıb, oğurlanıb, əlçatanlıq xassəsi pozulub. Və yaxud getmişsən asan xidmətə, asan xidmətdə sənə xidmət göstərilməlidir və sənin informasiya və sistemdən giriş olmalıdır. Girə bilmirlər. Sistem donub. Bir neçə saat işləmir. Bu da informasiya əlçatanlığının pozulmasıdır. Bəs uşaqlar, informasiya təhlükəsizliyinin təmin olunması probleminə kompleks yanaşma lazımdırsa, bu kompleks yanaşma nə adlanır? İnformasiya təhlükəsizliyinin mühafizə sistemi. İnformasiyanın təhlükəsizliyini qorumaq üçün tətbiq olunan bütün üsul və vasitələr toplusu informasiyanın kompleks mühafizəsi sistemi adlanır. Biz informasiya mühafizəsi sistemini bir neçə hissələrə bölürük. Bunlar birləşir, kompleks mühafizə sistemini yaradır. Təşkilati mühafizə, proqram aparat mühafizəsi, qanunverici mühafizə və mühəndis texniki mühafizə. Bəs informasiyanın qorunması ümumiyyətlə nədir? İnformasiyanın gizliliyinin, tamlığının və ona əlçatanlığın təmin edilməsinə yönəlmiş fəaliyyət növüdür. Verilənlərin icazəsiz istifadədən qorumaq üçün paroldan istifadə olunur. Və parol nədir? Parol yalnız həmin parolu təyin edən şəxsin bildiyi simvollar ardıcıllığıdır. Bir də var, informasiyanın qorunmasının iki üsulu. Verilənlərə girişin məhdudlaşdırılması və yaxud verilənləri nümayiş etdirmək, əks etdirmək üçün girişin məhdudlaşdırılması. Bunlar ayrı-ayrı anlayışlardır. Verilənlərə girişin məhdudlaşdırılması həmin məlumatlara daxil olmamağa, digər isə daxil olmuş məlumatları yaymamağa əsaslanır. Bəs yoldaşlar, biometrik informasiya əsaslanan mühafizə sistemləri insanın hansı bioloji xüsusiyyətlərinə əsaslanır? Biometrik informasiya mühafizə sistemləri insanların müxtəlif biometrik xüsusiyyətlərinə əsasən onları tanıyır və eyniləşdirir.
Biometrik məlumatlar saxtalaşdırıla bilmir, dəyişdirilə bilmir. Çünki onlar insana xasdır. Məsələn, informasiyanın biometrik mühafizə metodlarından nə var? Barmaq izlərinə görə tanınma. Bunun elmi bir adı da var. Daktiloskopiya. Bu metod əsasında hər bir insan əl barmaqlarında olan izlərin unikallığından istifadə edir. Skan edilmiş barmaq izləri ilə informasiya sistemlərinə daxil olur. Barmaq izləri üst-üstə düşmədikdə imtina gəlir. İnformasiya əlçatmaz olur. Gözümüzün güzehli qişası var ki, onun şəklinə görə də, yəni onun təsvirinə görə də informasiya sisteminə daxil olmaq olur. Bu stabil bir şeydir. İnsan bütün həyatı boyunca praktik olaraq güzehli qişası dəyişmir. Ona görə də rahatlıqla istifadə etmək olar. Nitqin özəlliyinə görə tanıma da var. Şəxsə görə nitqin tezliyi təyin olunur. Hər bir insanın da özünə xas, fərdi tezlik xarakteristikası var. Üzə görə tanıma. Üzə görə tanıma əlamətlərində üzün forması, saçın rəngi, müxtəlif belə deyim, qaşların, gözlərin, burunun, qulaqların, ağzın yerləşdiyi locationların koordinatları lazım olur. Mən tutaq ki, üzə görə tanınma seçmişəm. Ola bilər saçımı keçəl kəsdirim. Bəs mən artıq sistemə girə bilməyəcəm. Ola bilər mən qocalıram, qaşım tökülür. Yəni, avtomatik bu şeyləri nəzərə alır. Üzə görə tanımada iki gözün bir-biri ilə uzaqlıq məsafəsi, qulaqdan qulağa məsafə, dodağın 5 vacib nöqtəsi və yaxud burnun kənarları, yəni üzün sümüklərinə, üzün koordinatlarına uyğun kodlaşma təyin olunur deyə, üzün cüzi dəyişiklikləri, üzün şişməsi, arıqlama, kökəlmə kimi hallarında üzə görə tanınma aciz qalmır. Ovuca görə tanınma. Tanınma məqsədi ilə əlin ölçülərindən, formasından, əlin üstündəki barmaq sümüklərinin qatlama yerinə qədər, qan damarlarının yerləşməsinə qədər, əmələ gələn naxışlara, əlamətlərə qədər hər bir şeydən istifadə oluna bilər. Ovuca görə tanınma skanerləri adətən banklar və hava limanlarında rastımıza çıxır. Yoldaşlar, mən bunları belə deyim, özümdən sizə ətraflı və loru dildə danışıram. Ekranda onu tərpətmək, gətirmək yadımdan çıxır. Siz ümid edirəm ki, bu məlumatları PDF-dən izləyə-izləyə mənim videoma baxacaqsınız. Kompüterdə zərərverici proqramlar var. Bu zərərverici proqramlar viruslar adlanır. Kompüter virusları bədniyyətli proqramçılar tərəfindən hazırlanır. Ümumiyyətlə, tələbə bilməlidir ki, hacker və kraker anlayışları mövcuddur və hacker-kraker anlayışlarından hacker termini informasiya texnologiyalarını çox yüksək səviyyədə bilən şəxslərə deyilir. Kraker isə həmin bu biliklərini mənfi işlər üçün yönəldən insanlara deyilir. Uşaqlar, bilirsiniz ki, kompüterlərə virus yoluxdurula bilir. Kompüterlərə virus yoluxdurula bilməsi kompüterdə ciddi nasazlıqlara gətirib çıxarda bilər. Məlumatların yayılmasına, məlumatların pozulmasına, şəxsin kompüterə əlçatanlığının pozulmasına belə qədər gətirib çıxara bilər. Bəs kompüter viruslarından qorunma hansı səviyyədə təşkil olunur? 3 əsas səviyyəsi var. Birinci səviyyə virusların kompüterə daxil olmasının qarşısını alır. İkinci səviyyə virus hücumlarının qarşısını alır. Üçüncü səviyyə isə virus hücumlarının təsirini ən aza endirir. Kompüterdə virus olduğunu necə başa düşə bilər bir insan? Kompüterdə virus olduğunu başa düşmək üçün belə bir hallarla rastlaşmalısınız. Tez-tez sərt diskə müraciət olmalıdır. Proqramlar və yaxud brauzerlər donub qalmalıdır. Proqramlar başlayanda işə kompüter yavaş işləməlidir və yaxud kompüterlər tez-tez sıradan çıxmalıdır, donmalıdır. CD-DVD disk sürücüləri öz-özünə açılıb bağlanmalıdır. Hər hansısa proqram öz-özünə işə düşməlidir. Proqramlar yavaşlamalıdır. Fayl və qovluqlar ani olaraq yoxa çıxa bilər. Ekranda nəzərdə tutulmayan məlumatlar görünə bilər və s. Bu dediyim hallar hamısı birdən baş vermir. Hətta bu halların heç birinin baş vermədiyi hallarda da kompüterdə virus ola bilər. Biz dağıdıcı, kiçik ölçülü
Başqası tərəfindən yaradılan və yoluxdurulan proqramlara virus dedik. Viruslar yaşayış mühitinə görə 4 yerə bölünür. Fail virusları, yükləmə virusları, fail yükləmə virusları və şəbəkə virusları. İcra olunan fayllar və əmr fayllarının tərkibində yaşayan viruslar fail. Diskin yükləyici sektorunda və yaxud sərt diskin yükləyicisində yaşayanlar yükləmə. Həm faylların, həm də diskin yükləyici sektorunda yaşayanlara fayl yükləmə. Lokal və qlobal şəbəkələrdə yaşayanlara isə şəbəkə virusları deyilir. Yoluxma üsuluna görə viruslar 2 yerə bölünür. Rama yoluxa bilən rezident, yoluxa bilməyən qeyri-rezident viruslar. Dağıdıcılıq imkanına görə isə viruslar destruktiv imkanına görə, yəni ziyansız, təhlükəsiz, təhlükəli və çox təhlükəli olur. Alqoritmik xüsusiyyətinə görə də virus növləri mövcuddur. Bunlar soxulcanlar, troyanlar, parazitlər, makroviruslar, stealth viruslar, polimorf, tələbə və aksları nümunə göstərə bilərik. Hər birinin xarakteristikalarını burada qeyd etmişik. Bəs uşaqlar, viruslara qarşı ən optimal mübarizə metodu nədir? Antivirus yükləmək. Antivirusların da özünün spesifik xüsusiyyətlərinə görə modelləri mövcuddur. Skyner antiviruslar, həkimlər və yaxud doktorlar fayl və sistemlərin yaddaşını yoxlayır, virusları aşkarlayır. Müfəttişlər yaddaşdakı informasiyanı vaxtaşırı yoxlayır. Doktor müfəttişlər həm doktor, həm də müfəttiş proqramlarının funksiyalarını özündə cəmləyir. Filtr proqramlar təhlükəli əməliyyatlara nəzarət edir. Vaksinləşdiricilər vaksinləşdirmə yolu ilə yoluxmanın qarşısını alır. Viruslara yoluxmuş effekti yaradır və onları zərərsizləşdirir deyək. Detektorlar isə yaddaş qurğularının öz bazasında olan virusları axtarır və onları məhv edir. İnformasiya üçün yaranan təhlükələri 4 əsas hissəyə bölək. Phishing hücumları, güc tətbiq hücumları, zərərverici yoluxdurma və sosial mühəndislik. Phishing balıq ovu deməkdir tərcümədə. Burada nə edirlər? Burada istifadəçiləri aldatma yolu ilə fərdi məlumatlarını təqdim etməyə məcbur edirlər. Sizdən hər hansısa bir e-mail, şifrə, məxfi sual, bank hesabı, IP ünvan, lokasiya, doğum tarixi, soyad, ad, ID ünvan kimi məlumatları alırlar və onları başlayırlar istifadə etməyə. Phishingdən qorunmaq üçün müxtəlif metodlar var. Onlara riayət etmək lazımdır. Sizə hər hansısa bir saytda, sosial şəbəkədə, e-maildən filan qeydiyyatdan keçən zaman gələn hər hansısa bir bildirişlər, yönlənən məktublardan şübhələnmək lazımdır. Məktublar aldıqda hansı ki sizin üçün o məktublar şübhəli ola bilər, onları yoxlamaq vacibdir. Bunları yoxlamanı siz özünüz apara bilmirsinizsə, xüsusi xidmət dövlət informasiya mühafizə xidməti və xüsusi rabitə və informasiya təhlükəsizliyi üzrə Dövlət Agentliyinin kompüter insidentlərinə qarşı mübarizə şöbəsinə məlumat verə bilərsiniz. Burada güc tətbiq hücumları, yəni brute force əməliyyatları mövcuddur. Əməliyyatı sizin hər hansı hesabınıza, mailinizə edilən şifrələr toplusunun ardıcıllıqla yoxlanılması əməliyyatlarına əsaslanır. Yoldaşlar, informatika elmi, informasiya texnologiyaları o qədər güclü inkişaf edib ki, artıq sizin, məsələn, hesabınıza daxil olmaq istəyən şəxs durub Vüqar 123, Vüqar 1995, Vüqar müəllim, məntiq müəllimi Vüqar belə şifrələr yoxlamır. Götürür bir dənə alqoritm verir proqrama, proqram bəlkə də dəqiqədə 100 dənə, 200 dənə şifrə yoxdur. Və bu zaman sizin yaşadığınız yer, doğum tarixiniz, adınız, mobil nömrəniz, telefonunuzun markası, övladınızın adı və s. kimi spesifik xüsusiyyət daşıyan yüzlərlə, minlərlə kombinasiyalardan əmələ gəlmiş xeyli, belə deyək, şifrələr yoxlanır. Vüqar 123, Süleymanlı 123, Məntiq 123, Vüqar 7484, nə bilim, Süleymanlı 7484. Nədir bunlar?
Adım, soyadım, ne bileyim nömrəmin arxası, önü və s. Bu kimi şeylər mənim mümkün belə deyim parollarım ola bilər deyə ona görə belə bir alqoritmlər vasitəsilə bizi həmin məlumatlarımız yoxlanılır. Biz bilirsiniz ki, müasir dövrdə applicationlar falan yükləyəndə cross register əməliyyatlarından istifadə edirik. Nə deməkdir bu? Məsələn, Microsoft hesabımız var. Hər hansısa bir sistemə daxil olanda Microsoft hesabımızı da təsdiq veririk. E-mail adresimiz var. Hansı applicationdan qeydiyyatdan keçəndə deyirik ki, hə, elə həmin belə deyək, e-mail ilə qeydiyyatdan keç. Yəni çarpaz qeydiyyatda, yəni bir e-mail ilə 2 yerdən, 3 yerdən, 80 yerdən qeydiyyatdan keçirik. Bunlar da bizim belə deyək, brute force hücumlarına məcbur qalmağımıza şərait yarada bilər. Bəs biz bu brute force əməliyyatlarından necə qaça bilərik? Şifrələrimizi gücləndirərək. Neyniyəcəyik şifrələrimizi gücləndirmək üçün? Heç nə. Sadə əməliyyatlar. Ardıcıl şifrələrdən istifadə etməyəcəksiniz. 1, 2, 3, 4, 5, QWERTY, nə bilim, ABCDY. Şifrələrimizə yaxın, özünüzə yaxın bildiyiniz insan adları, öz adınız, soyadınız, doğum tarixiniz, maşın modeliniz, markavız, telefon nömrəniz, ləqəbiniz, bu kimi standartlaşmış şeylər yazmayın. Standart bir detalla, məsələn, girmişsiniz Facebook'a yazırsınız, Facebook'un kodunu, Facebook Vüqar, nə bilim, Vüqar Gmail, Vüqar 123. Bunlar hamısı yararsız şifrə modelləridir. Özünüzün şəxsi məlumatlarınız üçün istifadə etdiyiniz kodları orada-burada sadə saytlarda kod kimi istifadə etməyin. Tutaq ki, siz Facebook parolunuzu hansısa bir yüngül bir saytdan qeydiyyatdan keçəndə bir mahnı saytın mahnı yükləmək üçün orada da kodu yazmışsınız. Bəlkə hacker və tracker hücum vasitəsində həmin saytdan sizin kodunuz təyin olunub sizin sosial hesablarınızda yoxlanacaq. Ona görə maksimum diqqətli olmaq lazım. Ümumiyyətlə şifrələri təxminən 3 aydan bir dəyişmək lazımdır. İnternet resursundakı history, tarixçə bölməsini tez-tez təmizləmək lazımdır. İnternet backuplarınızı silməlisiniz. Şifrələrinizi kağıza, dəftərə, vərəqə yazıb ora-bura paylamamalısınız, saxlamamalısınız. Şifrələrinizin TXT, Word və XLSX, PDF kimi versiyalarını kompüterdə save etməməlisiniz. Öz məlumatlarınıza anonim yanaşmalısınız, sizdən başqası bilməməlidir. Bacarırsınızsa double authentication'dan, yəni 2 qat identifikasiyadan istifadə etməlisiniz. Məsələn, WhatsApp-a daxil olarkən barmaq izi ilə yanaşı həmçində kod qoya bilərsiniz. Bu kimi detalların hər bir nəzərə alsaz, şifrə təhlükəsizliyinizi təmin etmiş olarsınız. Bizim 4 təhlükəli əməliyyatdan üçüncüsü isə zərərverici yoluxdurma metodudur. Kim ki hədəf seçilib, bu metodla zərər verilsin ona, o adama proqram, şəkil, musiqi kimi fayllar göndərilir və ona həmin proqramlara keçən zaman viruslar göndərilir, yoluxdurulur və informasiyasının oğurlanmasına gətirib çıxardır. Bəs biz bu zərər vericilərdən qorunmaq üçün nə etməliyik? Tez-tez kompüterimizi antivirus proqramlarla təmin etməliyik, şübhəli mailləri açmamalıyıq, naməlum mənbələrdən proqram, şəkil, fayl yükləməməliyik, bizə göndərilmiş exe.com kimi uzantılı faylları açmamalıyıq, şübhələndiyimiz hər hansısa bir sayt adı falan varsa, e-mail varsa onu Virus Total saytında yoxlamalıyıq və s. Dördüncü təhlükəli əməliyyatlar isə sosial mühəndislikdir. Lazım məlumatların əldə edilməsi üçün yalandan manipulyasiya eləyərək sizlərdən məlumat almağa çalışılır. Bu, belə deyim, şəxsi münasibətlərə əsaslanan manipulyasiya xarakterli bir sosial mühəndislik bir təhlükə metodudur. Burada texniki vasitələrdən qaçırlar. Burada əsasən sizi bir şəxs tanışlıqla,
internet üzerinden inam yaradarak, sizin ona karşı münasibətinizdən sui-istifadə edərək, müxtəlif metodlarla sizə bu virusları, sizin kompüterə bu virusları dolayısıyla veya birbaşa yönəldə bilir. Sizin vacib məlumatınıza çatana qədər sizə müxtəlif detallar göndərir və s. bu kimi hallara əl atır. Ən çox istifadə olunan sosial mühəndislik növlərindən danışaq. Məsələn, zərər verən şəxs və ya sizin o etibar qazandığınız virtual dost sosial mühəndislik köməyi ilə sizə aid olan məlumatları toplayıb, sonra o brute force hücum növündə istifadə edə bilər. Yəni, sosial mühəndislik əslində bu 4 təhlükəli əməliyyatın ən insani xarakterlisidir. Yəni, ən çox danışıq qabiliyyəti, bacarıq, dostluq, inam, manipulyasiya bu tipli şeylərə əsaslanır. Fikir verirsə, digərlərin hər biri texniki idi. Burada sizə maraqlı, aldadıcı yollarla hücum edə bilərlər. Məsələn, necə? Götürərlər, məsələn, facebook.com saytının adına oxşar. Facebook, nə bilim, Face-i C-la yox, S-la yazar, Facebook və s. Elə bir sayt adı yaradıb. Sən oradan parol və belə deyim, identifikasiya nömrəvi yazaraq şəxsi məlumatları daxil edərək qeydiyyatdan keçməyə istəyə bilərlər və o zaman bütün məlumatlara sahib ola bilərlər. Və uşaqlar, korporativ kibergigiyena nədir? Kibergigiyena şəbəkədə fəaliyyətdən yaranan təhlükələrin azaldılmasına yönəlik bilim və bacarıqlar. Yəni, əslində hər birimiz bu kibergigiyena haqqında məlumatlı olmalıyıq. İnternetdə yaranacaq təhlükələrdən qorunmalıyıq. İnternetin təhlükəsiz istifadə olunmasından şərait yaratmalıyıq. Şəxsi və korporativ, belə deyək, məlumatları qorumalıyıq. Riskli sahələri müəyyən edə bilməliyik. Rəqəmsal təhlükəsizlik üzərində bazı biliklərimiz olmalıdır. Yəni, internetdə və bu sosial ortamlarda acizlik nümayiş etdirməməliyik. Preventiv tədbirlər görməliyik, qoruyucu tədbirlər görməliyik. Nədir eyniləşdirmə, nədir autentifikasiya, nədir avtorizasiya? İnformasiya təhlükəsizliyi baxımından istifadəçinin hər hansı bir sistemə girişi 3 anlayışı özündə birləşdirir. Subyektin identifikasiyası, subyektin autentifikasiyası və avtorizasiyası. Subyektin sistemdə unikal, təkrarlanmayan məlumatlar vasitəsi identifikasiyadır. İdentifikasiya nədir? Məsələn, siz əslən bu proses autentifikasiya ilə paralel aparılır. Mən bunu sizə loru dildə izah edim. Baxın, düşünün ki, bankomatdan pul çəkirsiniz. Plastik kart vasitəsilə pulu çəkmək istəyəndə plastik kart identifikasiya vasitənizdir. Yəni, sizin şəxsi vasitənizdir. Bu oldu identifikasiya. Bankomatdan əməliyyat aparan zaman sizdən kod tələb olunması, plastik kartın düzgün olub olmadığını PIN kodla yoxlamaq autentifikasiyadır. Yəni, sizin olduğunuza artıq əminlik yarandı. Və uğurlu bir autentifikasiyadan keçmiş siz bankomatdan sizə lazım olan pulu çəkdiniz. Bu da avtorizasiyadır. Məsələn, mənim açarım var. Bu identifikasiyadır. Açarım maşına daxil olur və onu aça bilir. Bu autentifikasiyadır. Kodlayıb gedə bilirəm. Bu da avtorizasiyadır. Loru dildə desək. Eyniləşdirmək, prosesi icra etmək və tam nəticəyə gəlmək. Belə yanaşa bilərsiniz məsələyə. Bəs uşaqlar, autentifikasiya necə həyata keçirilir? Bir neçə kateqoriyada bunu bölüblər. Məsələn, subyektə məlum olan informasiya var. İstifadəçinin şifrəsi falan və s. Subyektə aid olan fiziki cihaz və avadanlıqlar var. Məsələn, smart card, public key və s. Subyektin fiziki, bioloji xüsusiyyətləri var. Məsələn, barmaq izi, retina gözdə olur. Və bunların eyniləşdirilməsi üçün müxtəlif metodlar var. Məsələn, istifadəçinin şifrəsi onun həqiqi sahibi tərəfindən istifadəsinə təminat vermiş. Bu nə deməkdir? Mən kartımın kodu 1995-dir deyək ki.
Onu götürüb Məmməd də aparıb bankomata salıb pulu çıxarda bilər. Elə həmçinin mənim kartımın mənə məxsusluğu da mənə imkan vermir ki, mən deyim ki, bu məlumat mənimdir, başqası sahib ola bilməz. Kartda da uğurlandı, çıxdı, getdi. Kodunu da bilirlər, autentifikasiya da eləyəcəklər, avtorizasiya da eləyəcəklər, identifikasiya da eləyəcəklər. Mən olmadan. Bu səbəbdən də bəzi metodlar var ki, onları istifadə edən zaman biraz daha çox geniş, belə deyim, qorunma metodlarını istifadə etməliyik. Məsələn, 2 qat təsdiqləmə. Tutaq ki, adicə bir nümunə göstərmişsə, kartın NFC vasitəsilə kartın içindən pul çəkilməsi var. Bir də kartdan pul çəkilən zaman sizə mesaj gəlib təsdiq istəyən kartlar var. Bu 2 qat şifrələmədir və bu zaman artıq sizin kartınız uğurlansa belə siz belə deyək, gələn şifrə vasitəsilə pulu çıxarılmasına şərait yaratmışsınız deyə həmin şəxs sizi məlumatlardan istifadə edə bilmir. Yəni, belə şeylər 2 qat təsdiqləmənin, bir neçə mərhələli təsdiqləmənin vacibliyini bizə göstərir. Sonra bizim üçün fərdi məlumatlar var. Uşaqlar, fərdi məlumatların növləri var. Bunu qanundan da bəncə eşitmişsiniz. Ümumi fərdi məlumatlar var. Hansı ki, hər yerdə sizin haqqınızda bilinən şeylərdir. Ad, soyad, qeydiyyat yeri, iş yeri, telefon nömrəsi və s. Yəni, bunu dostlarınız da bir-birindən yaya bilər. Adətən dərc olunan ictimai mənbələrdə də yayıla bilər. Bunlar standart anlayışlardır. Bir də var xüsusi ümumi fərdi məlumatlar. Ümumi məlumatlar dedim, üzr istəyirəm. Xüsusi fərdi məlumatlar. Onlar isə biraz irq, milliyyət, ailə vəziyyəti, dinə inanc və s. belə şeylərdir. Bunları sizin əvəzinizdən heç kim paylaşa bilməz. Yəni, bu sizin icazənizlə baş verə bilən şeydir. Biometrik fərdi məlumatlar isə şəxsiyyəti təsdiq etmək üçün istifadə olunan fizioloji və bioloji məlumatlardır. Fotoşəkil, barmaq izi, qan qrupu, genetik məlumatlar və s. Sadəcə, məsələ burasındadır ki, məsələn, bizim üz cizgilərimiz bizim fərdi biometrik məlumatımızdırsa, o bizim identikləşdirilməyimizə və eyniləşdirilməyimizə şərait yaradır. Amma tutaq ki, biz bu fərdi məlumatdan gündəlik olaraq da istifadə edirik, məsələn, iş girişlərimizdə və s. Bu zaman o işimizin girişindəki üz tanıma cihazı üçün mənim məlumatım biometrik fərdi məlumat hesab olunmur. Artıq onu mən yaymışam. Yoldaşlar, bir də nəzərinizə çatdırım ki, fərdi məlumatların belə deyək, saxlanması, işlənməsi kimi anlayışlar var. Ümumiyyətlə, fərdi məlumat üzərində operator və subyekt anlayışları var. Fərdi məlumat operatoru onu toplayan, subyekt isə məlumatı toplanan şəxsdir. Ən loğru dildə izahı belə verə bilərəm. Məsələn, girmişsiniz Adora, duxu alırsınız. Yazırsınız ki, bir dənə kart verirlərsə ki, yazın sizə 5% indirim kartı verir. Yazırsınız, Süleymanlı Vüqar, filan kəs oğlu, filan ildə, filan tarixdə anadan olub, filan ərazisdə yaşayır, kartı verirsiniz onlara. Nə oldu? Fərdi məlumatların operatoru oldu Ador. Vüqar nə oldu? Fərdi məlumatların subyekti. Məlumatlarını verdi ona və o da məlumatlar əsasında bizə nəsə bir kart verdi, 5% indirim verdi və s. Yəni, qısacası, qarşılıqlı əlaqədə məlumatı toplanan şəxs subyekti, məlumatı toplayan şəxs operatordur. Fərdi məlumatların saxlanması dedikdə, serverdə və yaxud verilənlər bazasında, arxivlərdə filan saxlanılan məlumatlar nəzərdə tutulur. İşlənməsi dedikdə isə onun üzərində aparılan analiz, dəyişdirmə, köçürmə, hərəkət, götürülmə, aparılma kimi məlumatlar nəzərdə tutulur. Fikrimcə, dərsin sonuna yaxınlaşırıq. Təxminən 5-10 dəqiqəlik izahatlarımız qalıb. Bundan sonra isə dərsi yekunlaşdırıb sizə haraları vacibdir, oralarını bir daha xatırladacağım ki, siz daha etibarlı şəkildə oxuyub, daha uğurlu nəticələr göstərəsiniz. Yoldaşlar, mobil qurğularla davranma qaydalarımız var. Məncə bunlar o qədər primitivdir ki, bunları mənim çox geniş şəkildə, geniş müsətli danışmamın mənası yoxdur. Çünki hər biriniz telefonu necə işlətmək lazımdır, necə parol qoymaq lazımdır, parolları kimlə paylaşmaq olar, olmaz. Bu kimi məlumatları bilirsiniz. Ona görə də buranı sürətli şəkildə keçəcəm.
Məlumatları qorumaq üçün mobil cihazları tez-tez belə deyək. Ümumiyyətlə, məlumatlarımızı qorumaq istəyiriksə, mobil cihazlarımızı yüksək səviyyədə təhlükəsiz etməliyik. Çünki mobil cihazlarımız bizim məlumatlarımızın demək olar ki, 99%-nə sahibdir. Hətta müasir cihazlar, telefonlar neçədə yatıb, neçədə durduğumuzu dərk edir. Hara getdiyimizi dərk edir. Fikir vermişsinizsə, lokasiyanı açıq qoyursunuz, location açıq qoyursunuz, sizə axşam məlumat gəlir ki, lan kəs, getdiyin bu restoranı bəyəndin. Baxsan ki, bu hardan bilir? Sən demə, telefon lokasiya qaydalarına əsasən sənə sual verir ki, sən axı bugün həmin restoranda olmuşsan, de görün bəyənmirsən oranı. Sən rəy bildirirsən, sənin rəyin ictimaiyyətə açıq olur ki, məsələn, başqa restorana gedən adamlar da səndən həmin o məlumatları toplaya bilsin. Nə etmək lazımdır? Güclü parollar və biometrik autentifikasiya üsullarından istifadə etmək lazımdır. Cihazları qoruyan zaman çox güclü, unikal, heç anda işlətmədiyiniz parollar, parmaq izi, üz tanıma kimi biometrik autentifikasiya məlumatlarından istifadə etməlisiniz. Proqram təminatını tez-tez yeniləməlisiniz. Adətən proqram təminatçıları proqramlardakı qüsurları aradan qaldırmaq üçün tez-tez onları yeniləyirlər. Siz də güncəlləməlisiniz. Təhlükəsiz proqramlar quraşdırmalısınız. Etibar etdiyiniz proqramlar, dövlət səviyyəli proqramlar. Şifrələməni mütəmadi aktiv eləməlisiniz. Cihazınız itəndə onu hər adam ələ keçirə bilməsin deyə. İctimai yerlərdə yaradılmış ödənişsiz Wi-Fi texnologiyalarından filan istifadə etməməlisiniz. Məlumatlarınızı mütəmadi olaraq ehtiyat sürətlərini yaradıb saxlamalısınız. Özünüzü maarifləndirməlisiniz. Mövcud təhlükəsizlik tədbirlərinə qarşı, təhdidlərinə qarşı mübarizə apara bilməlisiniz. Fırıldaqçılığın yollarını mütəmadi bilməli və o fırıldaqçılığa qarşı mübarizə aparmalısınız. 2 faktorlu autentifikasiyadan istifadə etməlisiniz. Təhlükəli icazə səviyyələri nədir? Məsələn, tutaq ki, sizin cihazlarınızda sizə SMS-lə bildirişlər, foto, video təsdiq, səs məlumatlarınızın yadda saxlanılması, browserimizin tarixçəsi, GPS-inizə qədər açıq olaraq sizin məlumatlarınızı izləyə bilirlər. Təbii ki, indi lazımlısınızsa, məsələn, tutaq ki, hər standart bir vətəndaşın niyə GPS vasitəsilə izləmək ehtiyacı duyulsun ki? Amma praktik olaraq bu və ya digər səbəbdən bizim üçün hər şey təhlükəli ola bilər. Məsələn, niyə mənim dostlarımdan gizlətmişəm ki, mən bugün restorandayam, amma Google mənə axşam mesaj yazır ki, bu restoranda necə idi vəziyyət, 5 ulduz üzərindən dəyərləndir. GPS-imizi bağlı saxlayın və yaxud GPS-in sizin tətbiqlərinizə girişinin icazəsini ləğv edin. Adicə mən də sizə bir sadə nümunə göstərəcəm. Onun üzərindən başa düşəcəksiniz ki, telefonlar əslində nə qədər təhlükəli cihazlardır. Baxın, siz süni intellekt məhsulları ilə tanış olursunuz. Siz telefonu açıq qoyub WhatsApp-da, orada, burada biz bütün belə deyim, proqramları kompüterimizə quraşdıranda onlara müəyyən icazələr veririk. Məsələn, deyirik ki, sən mənim mikrofonumdan istifadə edə bilərsən. Sən mənim qaleriyama daxil ola bilərsən. Kimə deyirik bunu? Proqrama. Proqram da mikrofonundan istifadə edir, sənin danışdığın söhbətləri eşidir, axşam qabaqla reklam çıxardır. Oturub 5 dəqiqə restorandan söhbət edirsən, görsən restoran reklamları. Deyirsən, qəşəng, tutaq ki, sərinlədi havalar, Xəngələ getmək olar, görsən ki, axşam Xəngəl restoranının setinin reklamı çıxdı qabağa. Ayrıca bu özü təhlükədir. Yəni, bu bizim dinlənildiyimiz anlamına gəlir. Təbii ki, bu xoş bir, belə deyim, prosesdir. Çünki onlar əslində bizə qismən də kömək edir. Amma uşaqlar təbii ki, bunun mənfi yanlarını düşünəndə İnanın, qarşısını almaq mümkün olmayacaq səviyyələrə çata bilər bu. Sosial mediada təhlükəsizlik üçün maksimum formada ünsiyyəti azaltmalı, hər şəxsi məlumatlarınızı paylaşmamalı, olduğunuz hər 7 dəqiqliklə başqalarına ötürməməlisiniz. Postları paylaşarkən ehtiyatlı olmalısınız, şifrələrin güclü versiyalarından istifadə etməlisiniz. Məxfilik parametrlərinizi tənzimləməlisiniz. Şübhəli linklərə daxil olmamalısınız. Mesajlara qarşı ayıq-sayıq olmalısınız. Fikrimcə, bu və digər halların hər birini özümüz də yaxşı bilirik. İnformasiya təhlükəsizliyimizi
təmin etməliyik. Çünki informasiya təhlükəsizliyi birbaşa bizim özümüzün də təhlükəsizliyimizi təmin edən vasitədir. Ümid edirəm ki, mən bu dərsi sizin üçün hazırlamaqla sizə çox qəşəng bir istiqamət vermiş oldum. Maraqla dinlədiyiniz və məni bir neçə gün bu videonu çəkməyi gözlədiyiniz üçün sizə təşəkkür edirəm. 5-ci günə söz vermişdim, lakin səhhətimdə yaranan kiçik problemlə əlaqədar bir neçə gün gecikdirəsi oldum. Hal-hazırda bu paylaşılmış video izahat dair bütün məlumatlar, nəzəriyyələr hamısı bizim Telegram kanalımıza yerləşdirilib. Yaxın 10 gün ərzində isə sizin üçün bu bölməyə aid 50 və yaxud 50-yə yaxın, bəlkə də 50-dən artıq test nümunəsi hazırlayıb, çox samballı bir testlər sizə təqdim edəcəm. Və ümid edirəm ki, bizi izləmədə qalıb onlardan da yararlanacaqsınız. İmtahanda isə faydasını görəcəksiniz. Özünüzdən müğayət olun. Diqqətiniz üçün təşəkkür edirəm.